Salam, Səs Siyasi Analitika verilişində hər birinizi xoş gördük. Bugün rəsmi Bakının ABŞ-ın planlarını necə pozduğundan və Cənubi Qafqaz ətrafında baş verənlərdən danışırıq. Azərbaycan Biden administrasiyasının Ermənistan üzərindən ABŞ-ın geopolitik planlarını reallaşdırmaq və erməni diasporunu məmnun edərək əlavə seçki dəstəyi qazanmaq şansı tanımadı. Bu baxımdan regional sülh prosesində təşəbbüsü Kremli verməmək üçün Ağ Ev hazırda Ermənistan Başnaziri Nikol Paşinyanı Rusiyaya səfərdən imtinaya məcbur etməyə çalışır. Cənubi Qafqazda sülh prosesi qeyri-müəyyən xarakter daşıyır. Belə ki, bu prosesin hansı istiqamətlərə yönələcəyi son vaxtlar daha qəliz suallar doğurmağa başlayıb. Xüsusilə də həm bu prosesin birbaşa iştirakçılarını, həm də müdaxilə etmək istəyən regiondan kənar siyasi dairələrin açıqlamaları kəskin ziddiyyətlər təşkil edir və mövcud situasiyada atılan addımlar da Cənubi Qafqazı sülhdən daha çox yeni savaş təhlükəsinə yaxınlaşdırır. Məsələ ondadır ki, Ermənistan yekun sülh sazişinin mətnini tam reallaşdırılmasında onu imzalamağa hazır olduğunu bəyan edir. Halbuki, bunun mümkün olmadığını hər kəs, o cümlədən də Paşinyan hakimiyyəti də anlayır. Çünki yarımçıq sülh sazişinin imzalanması Cənubi Qafqazda savaşdan uzaq inkişaf perspektivləri vəd etmir. Eyni zamanda, rəsmi Bakı belə bir yararsız sənədi imzalamaq niyyətində olmadığını qətiyyən gizlətmir. Həm də rəsmi Bakı tam razılaşdırılmış yekun sülh sazişinin imzalanmasından öncə Azərbaycana qarşı ərazi iddiaları yer alan Ermənistan konstitusiyasının dəyişdirilməsində israrlı mövqe tutur və bu baxımdan Cənubi Qafqazdakı sülh prosesi qarşısında hazırda ən azından iki önəmli əngəl mövcuddur. ABŞ və Qərb isə nə qədər qəribə olsa da bu iki önəmli həm də Azərbaycanın milli maraqlarına zid əngəli diqqətə almağa həvəs göstərmir. Əksinə, Qərb siyasi dairələri yararsız sülh sazişinin imzalanmasına nail olmaqla Cənubi Qafqaza yeni təsir mexanizmləri qazanmağa can atır. Ona görə də ABŞ və Qərb bir tərəfdən davamlı olaraq regional sülh prosesini dəstəklədiyini bəyan etsə də, digər tərəfdən onun bloklanmasına yönəlik addımlar atmağa üstünlük verir. Hər halda ABŞ və Qərbin Ermənistanı silahlandırması Cənubi Qafqazda sülh prosesinin uğur qazanması qarşısında ciddi problemlərdən biri sayılır. Bütün bunları nəzərə aldıqda, ABŞ və Qərbin də Cənubi Qafqazda sülh və sabitliyin hökm sürməsində maraqlı olduğuna inanmaq sadəlövhlük olardı. Qərb siyasi dairələri indiki situasiyada ən yaxşı halda daha bir savaşa, uzunmüddətli müzakirələrə yol aça biləcək yarımçıq sülh sazişinə üstünlük verirlər. Çünki əsas hədəf regional sülhə nail olmaq deyil, Cənubi Qafqazda geopolitik proseslərin iştirakçısına çevrilmək üçün bəhanə mexanizmlərini qazanmaqdır. Və bu baxımdan rəsmi Bakı bu məsələdə prinsipial davranması indiki situasiyada Qərbin geopolitik planlarını bloklanmaq üçün hələlik kifayət edir. Onu da qeyd eləmək lazımdır ki, hazırda ABŞ və Qərbdə Rusiya arasında gedən Cənubi Qafqaz uğrunda mübarizə daha çox regional sülh prosesi üzərində indeksləşib. Çünki hər iki tərəf bu prosesdə orbit rolunu ələ keçirməyə can atır. Hər halda indi regional məkanda bu məsələ əsas geopolitik faktor rolunu oynayır və bu faktorla bağlı vasitəçilik statusu qazanmadan Cənubi Qafqazda geopolitik planlar qurmaq elə də böyük uğurlar vəd eləmir. Maraqlıdır ki, BMT Baş Assambliyasının Assosiasiyasının növbəti toplantısı ərəfəsində ABŞ Cənubi Qafqazda sülh prosesində vasitəçilik hüququ qazanmaq istiqamətində növbəti dəfə cəhdlər etdi. ABŞ-ın dövlət katibi Antony Blinken həm Bakıya, həm də İrəvana zəng edərək Ağ Evin Azərbaycan və Ermənistan arasındakı sülh prosesini dəstəklədiyini təkrarladı. Hətta dövlət katibi ABŞ-ın sülh danışıqlarında inkişaf səviyyəsindən məmnun olduğunu da vurğuladı və təbii ki, ABŞ-ın BMT Baş Assosiasiyasının toplantısı çərçivəsində Azərbaycan-Ermənistan yüksək səviyyəli görüşünə vasitəçilik həvəsini biruzə verdi. Ancaq ABŞ-ın Cənubi Qafqazda buraxdığı kobud səhvlər Ağ Evin vasitəçilik həvəsi qarşısında olduqca ciddi əngəllərdən biridir. Halbuki Azərbaycan və Ermənistan arasındakı yüksək səviyyəli görüşün keçirilməsi hazırda ABŞ-ın geopolitik hədəfləri deyil, həm də Biden administrasiyasının seçki maraqları baxımından da
böyük önəm daşıyır və Biden administrasiyası buna nail olmaqla ABŞ-dakı erməni diasporunun seçki dəstəyini almağa can atır. Təbii ki, əslində ABŞ-ın ən ciddi səhvlərindən biri də məhz bundan ibarətdir. Belə ki, Biden administrasiyası Fransanın ardınca ABŞ-ı da qatı ermənipərəst mövqeyə sürüklüyür. Son vaxtlar Ağ Evin ABŞ-Azərbaycan münasibətlərini qəlizləşdirərək çorlaması, addımlar atması bunu təsdiqləyir. Üstəlik də rəsmi Bakı ABŞ-ın ermənipərəst mövqeyindən və Azərbaycan əleyhinə davranışlarından narazı olduğunu qətiyyən gizlətmir. Və bu baxımdan rəsmi Bakının ABŞ-a vasitəçilik Biden administrasiyasına isə seçki dividendləri qazandıracağına ümid bəsləmək reallıqdan uzaqdır. Əlbəttə ki, rəsmi Bakı BMT Baş Assosiasiyasının toplantısı çərçivəsində yüksək səviyyəli görüşdən qətiyyən imtina etmədi, ancaq çox dəqiq hesablanmış incə diplomatik qərarla rəsmi Bakı ABŞ-a Azərbaycanın Xarici İşlər Nazirini göndərdi. Nəticədə ABŞ dövlət katibi Blinken Azərbaycanın və Ermənistan liderlərinin yüksək səviyyəli görüşü əvəzinə yalnız Xarici İşlər Nazirlərinin toplantısında iştirak etməklə kifayətlənməli oldu və bu rəsmi Bakının Ağ Evə Azərbaycanın maraqlarının ABŞ-ın geopolitik hədəflərindən daha üstün olması barədə dolayısıyla mesajı kimi də qəbul oluna bilərdi. İndi Ağ Evin narahat olması üçün kifayət qədər ciddi səbəblər də olmamış deyil. Belə ki, dövlət katibi Antony Blinkenin regional sülh prosesində ABŞ-a vasitəçilik missiyası qazandırmaq cəhdi pozitiv nəticə verməyib. Üstəlik, Ağ Evin bu məsələdə Rusiyanı qabaqlayaraq tamamilə oyundan kənar vəziyyətə salmaq niyyəti də boşa çıxıb. Ona görə də indi Ağ Ev Kremlin alternativ cəhdlərinin necə nəticələnəcəyi ciddi narahatlıq içərisində müşahidə etmək məcburiyyətində qalıb və Rusiyanın yaxın vaxtlarda belə bir şans qazana biləcəyi isə qətiyyən istisna deyil. Məsələ ondadır ki, oktyabr ayında Rusiyada bircə üzv olmaq üçün növbəti toplantı keçiriləcək. Rəsmi Bakı bu quruma üzvlük üçün müraciət etdiyindən Azərbaycan prezidenti İlham Əliyev də bu toplantıya dəvət edilib. Ermənistanın baş naziri Nikol Paşinyanın da bu toplantıya qatılmaq niyyəti nəzərə alındıqda Rusiya yüksək səviyyəli görüşə vasitəçilik şansı qazana bilər və Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun bunu mümkün hesab etməsi də Kremlin belə bir görüşün təşkili barədə düşündüyünü göstərir. Belə anlaşılır ki, Kremlin həm Azərbaycan, həm Ermənistan ilə anlaşa bilərsə, ABŞ-ı vasitəçilik hüququna yönəlik yolda bir addım qabaqlaya bilər. Bircə üzvlük üçünsə rəsmi müraciət edən Azərbaycan Kremlindən gələn yüksək səviyyəli görüş təklifini geri çevirməyəcəyini düşünmək belə sadəlifliyi olardı. Çünki bu görüş Azərbaycan üçün elə də ciddi problem vəd etmir. Eyni zamanda bircə üzvlük məsələsində Rusiyanın Azərbaycana açıq dəstək verdiyini də nəzərə aldıqda Kremlin vasitəçiliyi ilə görüş rəsmi Bakının maraqlarına tam uyğundur. Təbii ki, Ermənistanın baş naziri Nikol Paşinyan bir için toplantısına qatılarsa Kremlin tərəfini geri çevirməyə ehtiyac duymayacaq. Çünki bütün sahələr üzrə asılı olduğu Rusiya ilə münasibətlər daha da çorlamaq hazırda Ermənistanın maraqlarına qətiyyən cavab vermir. Böyük ehtimalla Ağ Evdə də bu reallıqları və önəmli maraqları anlamamış deyirlər. Ona görə də Ermənistanın baş naziri Nikol Paşinyanın biric toplantısında qatılmaq istəyini bloklamaq ABŞ-ın ixtiyarında olan yeganə çıxış yolu kimi görünür. Bu baxımdan regional sülh prosesində təşəbbüsü Rusiyaya verməmək üçün ABŞ Ermənistanın baş naziri Nikol Paşinyanı Rusiyaya səfərdən imtina etməyə də məcbur edir. Və əgər bu baş verərsə, bunun Ermənistanın milli maraqlarına böyük problem olacağı qətiyyən şübhə doğurmur. Thank you.